Allah vaxtı söndürməsin. Ana yarı yaraşığı ismətindən endirməsin. Ata evin qibləsidir. Ana varlıq var səsidir. Həm də evlad həvəslidir. Evlad acı dindirməsin. Ata evin fəhləsidir. Ana bənnal firqəsidir. Bir-birinin zirvəsidir. Zirvə zili endirmədi. Ata seldir, ana göldür. Ata gövhər, ana ləldir. Zəki İslam bu sərbəti Hicran ata mindirməsin. Eşq olsun atalara.